Bakının 8 noyabr prospektindeki işıq dirəklərinin dəyişdirilməsinə başlanılıb. Prospektin əsasən sərt döngələrində indiyə qədər 50-yə yaxın işıq dirəyi yenisiylə əvəzlənib və yenidən qurma işlərinin bir həftə ərzində davam edəcəyi gözlənilir. Bakı Şəhər İcra Hakimiyyətinin şöbə müdürü Ayaz Hüseynov deyir ki, qurum tərəfindən yenilənmişləri üçün bütün lazımi hazırlıqlar görülüb. Bildiyiniz kimi keçmiş Nobel prospekti, indiki deməli 8 noyabr prospektində əsasən sərt döngəli hissələrdə tez-tez baş verən avtoqəza nəticəsində dirəklərin aşmasına səbəb olmuşdu. Bundan bağlı olaraq Bakı Şəhər İcra Hakimiyyətinin müvafiq strukturu tərəfindən artıq hazırlıq işləri görülmüşdü. İlk öncə binövrələrin tikilməsi həyata keçirilmişdi. Eyni zamanda zədələnmiş kabellərin bərpası həyata keçirilmişdi və hal-hazırda da artıq yeni dirəklərin quraşdırılması həyata keçirilir. Eyni zamanda bildirmək istərdim ki, sərt döngələrlə bağlı biz artıq ilkin olaraq Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi ilə ilkin müzakirələr aparmışıq ki, burada yerləşən səkilərdə, yəni səkilərin strukturunda müəyyən dəyişiklik etməklə gələcəkdə baş verə biləcək qəza nəticəsində daha az dirəklərin aşmasına səbəb olsun. Qeyd edək ki, Bakı Şəhər İcra Hakimiyyəti Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi ilə birlikdə gələcəkdə baş verə biləcək qəzalar zamanı dirəklər zədələnməsin deyə prospekt boyunca yerləşən səkilərdə struktur dəyişikliyini etməyi planlaşdırır.